Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyi qazi və şəhid ailələrinin maddi durumunun daha da yaxşılaşdırılması üçün həmin kateqoriyadan olan ailələri özünə məşğulluq proqramına cəlb edib. Artıq 30 minə də şəxsi əhatə edən bu tədbirlər çərçivəsində şəhid ailəsi üzvləri və qazilərin məşğulluq məsələlərinin həlli işləri də sürətlə aparılır. Postmüharibə dövründə bu kateqoriyalardan ibarət 5320 nəfər üçün özünə məşğulluq proqramı çərçivəsində kiçik biznes sahələri yaradılıb. 2000 ədəd şəxs münasib işlərlə təmin edilib. Daha ətraflı sıradakı sujetdə. Özünə məşğulluq proqramından yararlananlardan biri də Qarabağ qayısı Şah İsmail Vəliyevdir. Maddi çətinliyi olan Şah İsmail kişi bir müddət əvvəl bu proqrama cəlb olunub. Mənim oğlum da 2-ci vətən müharibəsində döyüşdə yaralanıb, 5 medalı var. Özü zabit kapitandır. Sıxıntı çəkdiyimə görə məşğulluq idarəsinə müraciət elədim. Müraciətindən sonra o dəzgahla təmin olunub. Artıq plastik qapı və pəncərələr hazırlamaqla məşğul olan müsahibim ailənin dolanışığını bu yolla təmin edir. Daha bir şəhid ailəsi isə qaynaq avadanlıqları ilə təmin olunub. Maraqlandılar, bildilər ki, ustayam. Avadanlıqları təklif elədilər. Çox sağ olsunlar. Mən də qəbul etdim. Minnətdaram. İndi hal-hazırda onların verdiyi avadanlıqlarla ailəm üçün çörək pulu qazanmaq. Leytinant Elvin Məmmədzadənin atası vergi ödəyicisi olub. Şəhid atası oğlu şəhadətə ucalandan sonra əlinin heç bir şey yatmadığını deyir. Artıq 20 baş arı ailəsinə qulluq edən İlham Məmmədov işindən razı olduğunu bildirir. Hazırda 38 dənə arı ailəm var. Mənim demək olar ki, bəyəxtləri həyatdan küskünlüyümü az da olsa geri qaytardı. İstər-istəməz bu arı ailəsi ilə məşğul olmaq insan üçün çox maraqlıdır. İndi bunu əlbəttə ki, arıya baxanlar bilər. Bugün üçün bu arı ailəsini böyütmək, genişləndirmək və ondan əlavə yaxşı məhsul götürüb xalqımıza bəhrəsini vermək istəyirəm. Yeri gəlmişkən şəhid ailəsi üzvləri və qazilərin məşğulluğuna dəstək məqsədi ilə bu ilin iyunundan başlanan məşğulluq marafonuna artıq 527 işə götürən qoşulub. Təklif olunan 2747 vakansiyadan 801 şəhid ailəsi üzv və qazi işlə təmin olunub. 41 istiqamət üzrə vətəndaşlara aktivlər təqdim olunur və onlar üçün kiçik biznes sahələri yaradılır. Post-müharibə dövründə ümumilikdə 5320 bu kateqoriyadan olan vətəndaşımıza özünə məşğulluq aktivləri təqdim olunub. Onların böyük bir hissəsi regionların payına düşür. Onu da deyək ki, bugünə qədər Gəncə şəhəri, Göygöl, Samux və Kəlbəcər rayonları üzrə 700-dən artıq şəhid ailəsi üzvü və qazilər özünə məşğulluq proqramına cəlb olunub. Tahirə Teymurqızı, Ramin Mehdi, İTV Xəbər, Gəncə, Göygöl, Samux.